Gecə ərzində düşmənin Kəlbəcər istiqamətində yerləşdirdiyi PKK terrorçuları müxtəlif istiqamətlərdə irəliləməyə çalışaraq terror təxribat aktları törətməyə cəhd ediblər. Daxil olmuş əməliyyat məlumatları əsasında onların Sərsəng su elektrik stansiyası istiqamətində terror aktı törətmək niyyətlərinin olduğu aşkarlanıb. Nəticədə PİK və PUA çəkilişləri əsasında terrorçuların müvəqqəti cəmləşdiyi ərazi müəyyən edilib və çoxlu sayda heyəti məhv edilib. Əldə edilən məlumata görə, məhv edilən terrorçuların daxilində Əl-Həsəkə Hərbi Şurasının üzvləri vaxtı ilə Barış Pınarı əməliyyatında Türkiyə Silahlı Qüvvələrinə qarşı terror aktları törətmiş Əbdülbari Zərdüşt, Seydo Ahmet, Mahir Qabar kimi şəxslər yer alıb. Qeyd edək ki, gecə ərzində aparılan əməliyyatlar zamanı azı 15 PKK terrorçusu məhv edilib.